İçkilikdən xalas bölüş yenə bitti usulü. Səs sıqqımız var ki, dərəxtləri bölə, öyrək dərəxtləri gəbələ, ağız göstəmə. Mana bu. Körlərin, anşın bir 5-6 sasını araq qışında etəyləyistə, nəstəyə qıq qoyun, yaman səs sıq nəsə bölə. İməcimi də içə edigən içimliginiz sop qoyunlar. Bilməsin. Heç qəm yemən, ölməydi. Qaytib içməydigən bölə. Bu bir o'nta usuldan yana bitta usuli uy sharoitida bo'laydigan. Shunaqa ko'ringlar.